Türkiyədə prokuror Lotuqulu ləqəbli Nadir Səlafovun qətlində təqsirləndirilən Azərbaycan əsilli 12 nəfərin, Xəqani Zeynalovun, Əmir Həmidlinin, Əli Mövlamlının, Cəmal Həsənovun, Cəfər Əlizadənin, Xanisə Məmmədovanın, Namiq Caniyevin, Rəsul Həsənovun, Ümid Nəcəfovun, Cəmil Kəleş, Erkan Aşan və Vəkil Nürşen Aras oğlunun ömürlük azadlıqdan məhrum edilməsini istəyib. Cinayət işinə Antalya şəhərinin Manakvat Ağır Cinayətlər Məhkəməsində baxılır. Prokuror bugünkü prosesdə çıxış edib. Bildirilib ki, Mövlamlı, Həsənov, Nəcəfov, Kələş, Aşan və Aras oğlu saxlanılıb. Həsənov, Əlizadə, Məmmədova, Caniyev haqqında isə beynəlxalq axtarış elan olunub. Xatırladaq ki, Lotuqulu ləqəbli Nadir Səlifov 2020-ci ilin avqustun 19-dan 20-sinə keçən gecə Antalya'da oteldə güllələnərək qətlə yetirilib. O başından 4 güllə yarası alıb xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, kriminal aləmdə Lotuqulu ləqəbi ilə tanınan Nadir Səlifov uzun illər Azərbaycanda məhbəs həyatı yaşayıb. O 2005-ci ildə zorlama və digər ağır cinayətlərdə ittiham olunaraq 15 il azadlıqdan məhrum edilmişdi. Daha sonra Bakı Apellyasiya Məhkəməsi Nadir Səlifova zorlama ittihamı üzrə bəraət hökmü çıxarılmışdı. Bundan başqa Nadir Səlifovun müxtəlif vaxtlarda cəzası artırılaraq ona artırılmışdı. Amma 2017-ci ildə Nadir Səlifov Qaradağ rayon məhkəməsi tərəfindən vaxtından əvvəl azadlığa buraxılması ilə bağlı qərar qəbul edilmişdi. Məhkəmədən azadlığa çıxan Nadir Səlifov daha sonra Türkiyə Respublikasına getmişdi və o qətlə yetirilən günə dək, yəni 2020-ci ilə dək Türkiyənin İstanbul şəhərində yaşamışdı.